Əgər tərəflərdən biri inteqrasiya istəmirsə, şantaj olunmamalıdır və yaxud deməməlidir ki, sizi öldürəcək, inteqrasiya etməlisiniz. Biz Azərbaycan xalqını düşmən görmürük. Xalq pis və ya yaxşı ola bilməz, düşmən ola bilməz. Amma bu o demək deyil ki, biz Azərbaycanın bir hissəsi olmaq istəyirik. Biz sadəcə yaxşı qonşu olmaq istəyirik. Azərbaycan Prezidenti İlham Əliyev bu barədə danışdı. Amma demədi ki, sizi öldürmək istəyir. O dedi ki, Qarabağ erməniləri bizim vətəndaşlarımızdır. Biz onların gələcəyini heç bir başqa ölkə ilə, o cümlədən Ermənistanla müzakirə etmək fikrində deyilik. Onların dedikləri ilə etdikləri arasında fərq var. Biz istəmirik Azərbaycanın bir hissəsi olaq. Nə edə bilərik? Bu o demək deyil ki, Azərbaycanın məhv olmasını istəyirik. Sadəcə öz həyatımızı yaşamaq istəyirik.